Bugün IREX Azərbaycan Təşkilatı seçki prosesində media etikası adlı konferans təşkil edib. Konferansın məqsədi dəqiq və obyektiv seçkilərə nail olmaqda jurnalistlərə yardım etməkdir. Tədbirdə beynəlxalq ekspertlər, müstəqil jurnalistlər, QHT liderləri, yerli və beynəlxalq təşkilatların nümayəndələri iştirak edib və seçki prosesində peşəkar etik qaydaları və standartları haqqında müzakirələr keçirilib. IREX Azərbaycanın hüquqşünası Ələsgər Məmmədli konferansda bildirib ki, medianın seçki prosesinin işıqlandırılması sadəcə bir hüquq kimi qəbul edilməməlidir. Bu, eyni zamanda cəmiyyətdə demokratik ənənələrin siyasi pluralizminin formalaşması baxımından, azad və ədalətli seçki prosesinin olması baxımından, insanların fikirlərinin sərbəst formalaşdırma və ifadə etməsi baxımından medianın vəzifəsidir. Medianın ən önəmli funksiyası balanslı və obyektiv xəbərləmə, insanların normal qaydada çatımlı olmadığı informasiyaları çatımlı etmə, siyasi debatlarla, diskusiya proqramları ilə namizədlərin tanınmasına və seçicilərin sərbəst seçim edə bilmələrinə işıq tutmaqdır. London Universitetinin professoru Ivor Gaber bildirib ki, bir çox ölkələrdə çalışaraq əldə etdiyim media təcrübəmə əsasən deyə bilərəm ki, Azərbaycan da daxil olmaqla bütün ölkələrdə bütün maraq qruplarının fikirlərini əks edən xəbərlər daha çox auditoriya tələb edir. Konfransda həmçinin jurnalistlərin informasiya əldə etmək hüququ haqqında müzakirələr də keçirilir. Bugünkü müzakirələrimizdə önə çıxardığımız məqam bütün bu mənfi çalarlar olmasına baxmayaraq, yenə də seçki dövrünün spesifikliyini nəzərə alaraq tərəflər xüsusilə fərqi yoxdur. Bu medianın sahibi kim olur, dövlət, özəl və yaxud da komersiya qurumları. Onlar bəlli standartları qorumaq məcburiyyətində olduqlarını dərk etsinlər. Bu standartlar xüsusilə namizədlər arasında balansın qorunması, cəmiyyətin bilgə alma imkanlarını maksimum tutmaq, yəni xəbərləmə funksiyasını yaxşı yerinə yetirmək, qərəzsiz olmaq. Ümumiyyətlə, seçki ilə bağlı jurnalistlərin akreditasiyasının tələbi yoxdur, bu qanunsuzdur və jurnalist istədiyi dairədə, istədiyi məntəqədə, MSK-da bütün seçki proseslərini, seçki hərəkətlərini, seçki sənədləşdirilmələrini və daha sonra da sənədlərin, protokolların imzalanmış, möhürlənmiş surətini alma hüququ var. Heç kimsə jurnalistin işinə müdaxilə edə bilməz. Bu, həm seçki məcəlləsinin ikinci maddəsində seçkilərin şəffaf və açıq keçirilməsi prinsipi ilə bağlıdır. Həm seçki məcəlləsinin 40.8-ci maddəsi ilə bağlıdır, həm 43-cü maddəsi ilə bağlıdır. Həm də bunları bir kənara qoysaq, elə Konstitusiyanın 50-ci maddəsi ilə 47-ci ifadə azadlığı və məlumat azadlığı ilə bağlı müddəalar da birbaşa hüquq qüvvədədir Azərbaycanda. Hazırda seçkilərin qızğın vaxtı başlayır. Belə məqamda bu tədbirin keçirilməsi kifayət qədər əhəmiyyətlidir. Tədbir artıq keçirilibdir, müxtəlif tərəflərin fikirləri öyrənildi, fikir mübadiləsi aparıldı, müəyyən mənada həqiqətlər üzə çıxdı. Həmişə mən ona deməzdim ki, mətbuat şurasına qarşı ittiham elə. Mətbuat şurası bir ictimai təşkilatdır. Mətbuat şurası öz missiyasını çox uğurla həyata keçirir. Əgər Azərbaycan mediasında problem varsa, əlbəttə o problemlərin bir hissəsi də mətbuat şurasına aid olacaqdır. Və mətbuat şurasının məqsədi ondan ibarətdir ki, həm öz problemlərini, eyni zamanda media ilə bağlı problemləri araşdırsın, həll yolları tapsın. Nobody has a magic wand. I can't suddenly make everything wonderful. It's drip, drip, drip. It's steadily, hopefully, moving forward. I don't expect any dramatic changes in this election. I think it's going to take a long time. Sehirli çubuq yoxdur, heç kimdə yoxdur və bir çox şeylər zamanla və çətinliklə əldə olunur. Mən, məsəl üçün, bu seçkilərdən böyük dəyişikliklər gözləmirəm. Yəni, zamanla olacaq bir çox dəyişikliklər. Well, I don't speak Azeri, I'm not an expert, but the situation of the media I see in Azerbaijan is very similar to the situation I see in other countries which are moving towards democracy but aren't yet really democracies, and that is it all flows from the government, that you've got to create a climate where journalists feel free to express opinions and to ask other people to express opinions. Təbii ki, Azərbaycan üzrə mütəxəssis olmadığım üçün və Azərbaycan dilində danışmadığım üçün Azərbaycan mətbuatını izləyə bilmirəm. Amma ümumi təsəvvürüm ondan ibarətdir ki, Azərbaycandakı vəziyyət, mətbuatın vəziyyəti bir çox digər ölkələrdə izlədiyim vəziyyətə bənzəyir. Və o ölkələr də demokratiya deyil, demokratik ölkələr deyil, demokratiya doğru
irəliləyən ölkələr adlandıra bilər yollar, amma orada demokratiya yoxdur hələ-hazırda. Və mən deyərdim ki, bu kimi ölkələrdə hökumətdən asılıdır çox şey. Hökumət imkanlar yaratmalıdır ki, jurnalistlər azad və sərbəst şəkildə öz işlərini görə bilsinlər.